Fövqəladə Hallar Nazirliyi əsaslı tikinti idarəsi tərəfindən keçirilən tender müsabiqəsinin nəticəsi məlum olub. Yenavaz.com xəbər verir ki, tender müsabiqəsinin qalibi Azəri Biznes MMC olub. Tenderin qalibi olan şirkət Fövqəladə Hallar Nazirliyinin sifarişi əsasında Dövlət Yanğından Mühafizə Xidmətinin 3 çıxışlı Cəbrayıl rayon Dövlət Yanğından Mühafizə hissəsinin inzibati binasının tikintisini həyata keçirəcək və qarşılığında 3.196.125 manat 86 qəpik alacaq. Qeyd edək ki, nizamnamə kapitalı 10 manat olan Azəri Biznes MMC 2007-ci ildə dövlət qeydiyyatına alınıb. Hüquqi ünvanı Bakı şəhəri Nəsimi rayonu Bülbül prospekti ev 55 mənzil 16-da yerləşən MMC-nin qanuni təmsilçisi Ağayev Laçın Şirvanoğludur. Onu da bildirək ki, Ağayev Laçın Şirvanoğlu Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun oğlanları Talib və Nicat Heydərovların rəhbərlik etdiyi Gilan Holdinqə bağlı çoxsaylı şirkətlərində qanuni təmsilçisidir. Laçın Ağayev hazırda Gilan Satış MMC-nin də rəhbəridir.